Bismillahirrahmanirrahim. Allahümme accel li veliyyekel ferac. Aziz ve hürmetli dostlar, aziz bacı kardeşler, salam. Her vaxtınız xeyr olsun. Yine bir cümle günü gelip çatdı. Yine de bir ayrı intizar verilişiyle siz azizlerin qulluğuna çatdıq. Bilirsiniz ki, intizar verilişi İmam-ı Zamana Celallah Ta'ala Fərəcəhü Şərifə həsr olunubdur. Lütfen bizden ayrılmayın ve bizim verilişimize dikkat getirin. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Azizler, sizin bu güzel yüreklerinizi, güzel hallarınızı təbrik edirəm bu güzel gündə, bu mübarək gündə, cümə günündə və sizin bu mühteşem baxışlarınızı, müqəddəs baxışlarınızı İmam Zamanımıza hədiyə edirik. Bizim bugünkü qonağımız, ekspertimiz Cənab Hüccətül İslam Vəl-Müslimin Ərdəbilidirlər. Hacağa çox hoş gəlibsiz. Sizi tekrar görməkdən şadam. Təşəkkür edirəm ki, bizim dəvətimizi qəbul etmişsiniz. Mən də sizin məhzərizə və əziz tamaşaçılarınız üzrünə salam ərz edirəm. Mən də həmçinin çox xoşhaləm ki, bu bərnamədə mücəddədən xidmətçiz yetişmişəm. Çox təşəkkür edirəm. Hacağa Ərdəbili, biz geçən verilişimizdə, məncə 10-cu verilişimiz olurdu. Sahabe-i Peygamber-i İslam sallallahu aleyhi ve aleyhi ve sellem'den İmam-ı Zaman hakkında deyilen sözlere bir nezer saldık. Bugün siz icazı verseniz, Ehl-i Beyti'den nəql olunan hadislere, rivayetlere ki İmam-ı Zaman ağanın hakkında deyilibdir, bir nezer salmak istedik. Ama her şeyden önce eğer zahmet olmazsa bu Ehl-i Beyt'in mənasını bize ve hürmetli tamaşaçılarımıza biraz araştırın. Ehl-i Beyt kime deyirik? Ehl-i Beyt ne demektir? Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Alemin. Ve sallallahu ala nebiyyina Muhammedin ve alihi tahirin. Ehl-i Beyt'in mənası lügətdə, yəni bir ev adamı olurlar. Onlara deyirlər Ehl-i Beyt. Hər kəs bir nəfərin bir qoli işrafində zindəci eləyə, onun xanəvadəsindən hesab ola, ona deyirlər o xanəvadədəndi və o Ehl-i Beyt'dəndi. O ailədən. O ailədəndi. Münta elə bir ailədən olmaq, bir xanəvadədən olmaq insan üçün şərafət gətirməz. Gərək bir təyid yolu Allah tərəfindən bunların şərafəti üçün. Əhl-i Beyt olardılar ki, Allah Teala onları təyid eləyibdi Quranda. Və hər kəs fərz eləyən birinin xanımı onun əhlidir, xanəvadəsidir. Bəli, bu dəlil ola bilməz o da kişisindən bir şərafət kəsb eləmiş olsun. Məsələn, iki peyğəmbər vardı, onların bayınki xanımları, onların Əhl-i Beytidir. Biri Nuhin xanımıdır, biri də Lutin xanımıdır. Allah Teala onlara dedi ki, siz də cəhənnəmə gedənlərlə cəhənnəmə gedin. Bəyin ki, onlar Peyğəmbər arvadı idilər və Peyğəmbər xanəvadəsindən hesab olaydılar. Əvəzində bir xanım vardı ki, bu Fironun xanımıdır məsələn. Allah Teala ona məsəl vurur Əhl-i Behişt üçün, möminlər üçün. Zərəbəllahu lilləzinə amənu. Məsələ imrətə Firavun ki onu Allah zərbül məsəl qərar veribdi möminlər üçün. O dörd müqəddəs qadınlardan biri olan bəli, Asiya xanımdır. Pəs mümkündür adam bir Firavun kimin xanəvadədən hesab ola, bəli şərafətli ola. Biri də Nuh kimin peyğəmbərin xanımı ola, bəli Allah Teala onu cəhənnəmə göndərə. Sərfən biri bir xanəvadədə olubdur.
O onun əzəmətinə, böyüklüyünə dəlalət eləməz. Vəli Əhl-i Beyt olardılar ki, Allah Teala onları təyid eləyibdi. Əhl-i Beyt demək, Hacı ağa, əziz İslam Peyğəmbəri sallallahu aleyhi və səlləmin ailəsindən. Ailəsindən hesab ola və Allah Teala da onları təyid eləyə. Ayə-i Qurandı ki, Sure-i Əhzabda var. İnnəma yuridullah liyuzhibə ənkumur ricsə əhləl beyt və yutəhhirəkum təthirə. Bu ayədə de ki, Allah Teala istəyibdir ki, Əhl-i Beyt sizdən pislici, yamanlığı uzaq eləsin və sizi paç eləsin, bir cür paç eləmək, təmizləmək. Həzrət Məhəmməd sallallahu aleyhi və aleyhi və səlləm buyurur, Qiyamət yerin zülm, fəsad və düşmənçiliklə dolmadığı, sonra mənim Əhl-i Beytimdən bir şəxsin zühur etmədiyi, zülm və fəsadın dolduğu kimi yeri ədalətlə doldurmadığı zamana qədər bərpa olmayacaq. Münasibdir ki, ərz eləyəm İmam Zaman Aleyhisselamın barəsində o Əhl-i Beyti ki, onlardan bir nəqli olubdi, bir rivayəti bəyan olubdi, o Əhl-i Beytin o safi Quranda gərək nə cür ola? Bu ayə bir seri Həzrət Peyğəmbərin xanımlarına razı sözlər deyəndən sonra bu ayə Sure-i Təhrimdə gəlibdir. Məsələn, Peyğəmbərin xanımlarına, bəli, bu ayə, deyir ki, yani sayın nəbi, ləstunna kəhədin nisa, enit təqəytunna, məşruddir sizin bir qolu ayrı arvatların tayi olmamağız buna ki, siz müttəqi olasınız, namaz qılasınız, zəkat verəsiniz, evdə əyləşəsiniz, vəqər nəfi buyutikunna, yəni viqaruz ola evdə əyləşəsiniz. Bəzi xüsusiyyatı Peyğəmbərin xanımlarına sahibdir. Sonra o xitabı ki, Peyğəmbərin xanımlarına idi. Orada xitabı, bəsələ ərəblər, muhatəbdən qayıbə döndərib. Deyin, nəmə yoridullah li yuzhibə ənkumur res əhləl beyt. Bu ayənin keçən ayələrə rəbdi yoxdur. Fəqət Əhl-i Beytin barəsindədir və mənzur əz Əhl-i Beyt onlar da öllər ki, məsələn, onların paltarın təmizi ola, ya məsələn, pakizəcisi ola. Bəlkə murad budur, mənzur budur ki, bir xas təharətləri vardır Əhl-i Beytin. Batini və mənəvi bir təharətləri var. Mənəvi bir təharətləri vardır. Pəlididən bir qolu, pisliklərdən, yamanlıqdan, pislikdən Allah Teala istəyibdir onları uzaq eləyə. Və məlumdur ki, bu uzaqlaşmaq, bu Allahı itaat eləmək və tamam əvamirin yerinə yetirməkdən bir qolu hasil olar. Əla. Acaba Erdəbili, biz obri hissəmizdə, obri parçamızda sualım bu olacaq ki, bu buyurduğunuz Əhl-i Beyt İmam Məhdi Aleyhisselam barəsində nələr deyiblər və onlardan nələr bizim əlimizə çatıbdır. Amma bir qısa aradan sonra inşallah sizin qulluğunuz olacaq. Hörmətli tamaşaçılar, lütfən bizdən ayrılmayın. Ey mehriban! Ey nazənin! Yuxu gözümə getmir. Səndən görüşmək üçün gözlərim saniyələri sayır. Kaş ki bilsəydim, könüllər harda zühurunla sakitləşəcək. Bu sual ardınca hicran səhrasını piyada gəlim ki, yaşıl cümə düzünə çatım. Həmişəlik vədə. Daxil olmağa izin istəyirəm.
ve ruhumun cemkeranında iki rükat intizar namazı kılıram. Ey donmuş ruhumun isti nefesi, gelişin için könlümün bütün küçelerini eşkinin yetti renkli lentleriyle çırağban eləmişəm. Gözlerimin havasını əbədiləşdirmişəm ki, möhkəm qədəmlərinə öpüş yağdıra. Ruhumun ətirli güllərini sevgi küçəsinin hər yerinə düzmüşəm ki, kəramətinin duru suyu ilə onları suvaram. Elə burada, intizar qonşularının kənarında dururam. Və Allahumma əcil li vəliyyikə əl-fərəc duasından pay götürürəm. Onlarla birlikdə zülümlər, əzab-əziyyətlər burulğanından baxışlarındakı təmiz səmaya pəna aparıram. Səni çağırıram. Səni çağırıram. And içirəm. Könlümün qürubuna dək səni gözləyəcəm. Sənin intizarını çəkirik, ya Əba Salih. Ey xilaskar gəmi! Bugün tufanlı dənizin dalğalar arasında ilişib qalanlar, zühurunun intizarında saniyələri sayırlar. Hörmətli dostlar, bizimlə qaldığınız üçün təşəkkür edirəm. Söhbətimizi hörmətli ekspertimizlə davam edirik. Cənab Ərdəbili, bu təriflədiyiniz Əhl-i Beytdən İmam Məhdi əleyhissalam barəsində nələr bizə çatıb? Əvvələn bu Əhl-i Beyti Həzrət Rəsul-i Əkrəm sallallahu aleyhi və səlləm özü müəyyən eləyibdir ki, bu Əhl-i Beyt kimlərdilər? Elə ki, bu ayə nazil olubdur Ümmə Sələmənin evində, bir dənə rivayət vardır ki, fəqət onu ammə nəql eləyiblər. Peyğəmbər Əkrəm sallallahu aleyhi və səlləm Həzrət Fatimə Zəhrani, İmam Həsən Müştəvani və İmam Hüseyn əleyhissalam və Həzrət Əlini çağırıbdır, bir əbanın altında bunları cəm eləyib və bunları dua eləyibdir ki, Pərvərdigara, mənim Əhl-i Beytim bunlardır. O pəlidini, o pisliyi, yamanlığı bunlardan uzaq elə. Ona biz hədisi kəsad deyirik. Biz hədisi kəsad deyirik, bəli bu hədisi kəsad siyahində rivayəti amədə gəlmir. Bollu bizim rivayətlərimiz ayrı cür, bəli, rivayətimiz var. Hədisi bu hədisi kəsanı da bizim hörmətli tamaşaçılarımız bilsinlər. Əgər oxumaq, bilmək istəsələr, harada onu oxuya bilər? Məfatih. Məfatihin axırında, Məmulun kitabının axırında. Cüzü Məfatih deyir, bəli, axırında yazıbdır. Yazılıbdır. Bəli. Bəli, Həzrət bunları dua eləyir və buyurur ki, bunlar mənim Əhl-i Beytimdir. Və Ümmü Sələmə deyir ki, mən də istədim, gedəm qoşulam. Ümmü Sələmə kimdir acaba? Həzrətin əyalidir. Əyalidir. Ki, bu, onun evində bu ayə nazil olubdur. İstədim deyim, mən də mülhəq onlara icazə istədim. Həzrət buyurdu ki, sən öz yerində ol. Sən xeyirdəsən, bəli sən öz yerində ol. Bu Əhl-i Beytə qol icazə vermədi, o məsələmə də gəlsin, mülhəq olsun. 300 nəfər sahibdirlər, nəql eləyirlər ki, Ammədən bu rivayəti nəql eləyib. Ammədən, yəni onlar şiə deyirlər, bəli bunu nəql eləyibdirlər. O Əhl-i Beytidən biri Fatimə Zəhra sallallahu əleyhə deyir. Fatimə Zəhra sallallahu əleyhə nə üçün Əhl-i Beytdən olub? Çün bir ləhzə Allahın itaatindən və Peyğəmbərin itaatindən çıxmayıbdı. Tamam əvamir-i ilahini muti olubdı və itaat eləyibdi. Ayəyi tətir o vəxt mənası olar ki, insan bi hükmü əql, kamilən Allahın dəsturatın itaat eləyə əncam verə. Və bu həzərat, çün muti Allahdırlar, Allahın əvamirini əncam veribdilər, odur ki, ayə-i tətir bunlara şamil olubdur. Həddi təvatürlə
Hazreti Fatime Zehra sallallahu aleyhi ve sellem'in Peygamber Ekrem buyurubdu ki, məsələn Fatimətu bəzətun minni. Bəzə yəni mənim bitkəmdir. Bir parçamdır. Hər kəs onu əziyyət eləsə, hər kəs onu narahat eləsə, məni əziyyət eləyib, məni narahat eləyib. Hər kəs də məni narahat eləsə, Allahı narahat eləyibdir. Və Fatimə Zəhranın bu məqamı mənzələti vardı Peyğəmbərin yanında. Və bu olmaz, məgər buna görə ki, Həzrət Fatimə Zəhra bağın məsumdir, heç xətayı eləməyibdir. Və tamamı bir istilah vacibatı və dəsturatı ki, Allah tərəfindən olubdur, onları əncam veribdir. Hacı ağa, ben bağışlayın sözlü kəsirəm, çok önemli bir yere çatdıq söhbətlerimizdə. Məncə belə bir xanımın adı gələndə İmam-ı-Zaman ağanın da ürəyi şad olur. Bəli. Niyə ki, İmam-ı-Zaman ağa anasını çox sevər. Anası da ağa İmam-ı-Zamanı çox sevər. Allah'tan istedik verilişimizin bu hissəsində Allah xanım Fatimə Zəhranın həqqinə inşallah ağamızın zuhurun yaxın eləsin. Bir qısa aradan sonra inşallah yetişək xanım Fatimə Zəhra salamullah əleyhanın Həzrəti Məhdi haqqında olan rivayətlərinə, sözlərinə görək var, yoxdur, ya necə. Lütfən bizdən ayrılmayın, bir hissəyə baxın, əməkdaşlarım bir gözəl sujet hazırlayıblar, bir şeir idi. Ona qulağa salacağım, sonra qayıdıb sizin qulluğunuzu alacağım. Buyurun lütfen. Həsrət yaş olub, gözlərə dolmaqdadır, daygər. Göz yaşları axmaqda, sel olmaqdadır, daygər. Hicran toru dünyanı qəfəsdək ürəyibdir. Dünya kimi bağrımda daralmaqdadır, day gəl. Sal dağlara hay, göydə bulutlar dilə gəlsin. Yapraq kimi varlıq boyu solmaqdadır, day gəl. Hicrində keçən ləhzələri yangılı saz tək, qəm pəncəsi, ah zəxməsi çalmaqdadır. Day gəl, sənsizliyə dözmək nə sayaq mümkün olarmış. Dözdüm, dözümüm canımı almaqdadır. Day gəl, gəl, qoy günəşin baydası dünyaya calansın. Bağrımda qaranlıq izi qalmaqdadır. Day gəl, yatmaz yolunu gözlərim ulduz kimi gözlər, gözlər kökü həsrətlə saralmaqdadır, day gəl. Hər gün səhər addımlarının mahlısını izlə, atmış səhərin bağrı qaralmaqdadır, day gəl. Hacı Erdəbili, bu Ali Məqam xanım, iki dünyanın, dünya və ahirətin ən önəmli və böyük xanımı, xanım Fatimə Zəhra salamullah əleyhadan söz getdi. Xanım Fatimə Zəhra salamullah əleyhadan Həzrəti Məhdi haqqında bir söz bizə çatıb ya yox? Bəli. Bir rivayet vardı, bu rivayette nəql eləyirlər ki, Hazreti İmam Baqir aleyhisselam dünyasını dəyişəndə, ahir ömründə o misaqi ki var idi, misaqi imamət ya əhd-i imamət, onu istədi Hazreti Sadiq aleyhisselama tapşırsın. Qardaşı Hazreti İmam Baqirin Zeyd ibn Ali, ki bunlar ikisi də Həzrət İmam Səccadın balalarıdırlar da, Həzrəti Baqir də
Cenab-ı Zeyd'i de ki şehit olubdu Zeyd ibn Ali'de. Ve bir peyrovları da vardı Ferge-i Zeydiye. Zeydiye, bəli. Bu Zeyd Hazreti Bağır aleyhisselama ərz elədi ki, o cür ki imamet kardeşden kardeşe müntəqil oldu, yani Hazreti İmam Həsən aleyhisselamla Hazreti İmam Hüseynə, benim gönlüm istedi o cür olsun. Məsələn, bir belənti bir ərzi elədi ki, əgər bu cür olsaydı, yaxçıydı. Yani belə bir kəsdi var. Bəli, müntəqil ola Hazreti İmam Sadık aleyhisselama. Hazreti Bağır aleyhisselam onun cevabında dedi ki, ya Ebul Hüseyin, onun oğlunun adı Hüseyin idi, Ebul Hüseyin konuyasıydı. Hüseyin'in atası. Hüseyin'in atası. Dedi, ya Ebul Hüseyin, bu misağlar ve ehdiler içi vardı, ehd-i imametti, bunlar bir emanetti, emanet-i velayetti. Bunların beqolim intiqali qiyasından zadından olmaz. Sən deyəsən necə o qardaşdan o qardaşə müntəqil oldu İmam Həsən imaməti müntəqil elədi İmam Həsənə. Sən qardaşdan da məsələn mənə müntəqil olsun. Hazreti Bağır aleyhisselam fərmayış buyurdu ki, bu peymanlar alver kimin bir şey deyir. Məta deyir, səmən deyir, pıl deyir məsələn bir şey alıb satasan onun müqabilində verələr sənə. Bunlar sabiqiyə bəstəsi var. Mərbuddur keçəcəyə. Keçəcəkdə göylərdə beqoli bu misaqlar yazılıbdır. Kimdən kimə müntəqil olsun. Bunlar bir iltizamlar idi ki, Allah öz höccətlərindən alıb Allah təbarək və teala. Məxsus höccətləri var. Bu misaqı onlardan alıbdır. Bu halda Həzrəti İmam Bağır aleyhisselam Cabir ibn Əbdullah Ənsarini çağırdı. Və qardaşına xitab elədi ki, Cabirdən xəbər al. Ya Cabir, sən nəql elə. O şey Cabir ki, de ki, İslam peyğəmbərinin sahabəsidir. Və yəni peyğəmbəri görmüş bir insan. Peyğəmbəri görmüşdü və peyğəmbərdən sonra da ta Hazreti İmam Bağır aleyhisselamın zamanı nəzən var idi bu cənabı. Həyatı davam edirdi. Cabir ibn Əbdullah Ənsari. Ona dedi, Cabir, sən o şey ki, öz gözünlə görübsən, Səhifə-i Fatimə-i Zəhra salamullah əleyhədə, onu bizə nəql elə. Yəni o qəziyyə iki ittifak düşübdü, onu bizədir. Cabir qəziyyə Səhifə-i Fatimə-i Zəhranı bəyan elədi. Cabir dedi ki, mən getdim xanım Fatimə-i Zəhra salamullah əleyhənin xidmətinə ki, İmam-ı Hüseyn aleyhisselamın veladətin təbrik deyəm. Deyəm, mübarəkdir ki, Allah Teala bu mübarək bir istilah uşağı sizə veribdi. O ləhzə həzrətin xidmətində bir səhifəyi gördüm ki, ağ idi, dorrədən idi cinsi, bir dorrəyə beyza idi ki, Həzrət Fatimə Zəhranın xidmətində idi o səhifə. Ərz elədim, xanım, ey Behiştin xanımlarının məsələn xanımı, ya ey dünyanın xanımlarının xanımı, bu səhifə ki sizinlə görəyəm, bu nə mənədir? Həzrət Zəhra buyurdu, bu səhifədə əimmələrin, imamların adları yazılıbdır. Ki mənim balalarımla olacaqlar bunlar. Ərz elədim, onu verəksiz, mən də görəm ona mənədir. Həzrət buyurdu ki, Cabir, əgər mən ona əhli olmasaydı, icazə versəydilər, mən verərdim sən də baxasan. Vəli mən olubdu ki, qeyrəz ve silah peyğəmbər, ya vəsiyyə peyğəmbər, ya əhl-i beyti peyğəmbər, bu səhifəni ləms eləsin, əlini alsın. Amma icazə veriyəm zahirindən onun içinə baxasan, olanı görəsən. Cabir deyim, mən onu oxudum, sonra mənə şərh verdi xanım ki, onda 12 dənə imamın adı vardı. 12 imam ki, bir istilah, mənim nəslimləndi, onlardan da qabaq Həzrət Peyğəmbərin adı var idi. Həzrətin adı Əbülqasim Muhammed ibn Abdullah Mustafa sallallahu aleyhi ve aleyhi ve sellem. Anası xanım Aminənin ve qoli mübarək adı var idi. Ta axıracan ki, Həzrəti Əbülqasim Muhammed ibn Həsən Hüccət-i Qaim ve anası Nərcis Xatunun adı bir cariyeyi bir nami Nərcis Səlavatullah aleyhi məcməyin orada var idi. Bu rivayətdə Həzrət tamamı Hüccət-i İlahi ve əimmələrin adı bir-bir sayı ve Resulullah da dünyadan gedəndə bir belənti xəbər vermişdi ki, keçən bərnamədə də mən ona işarə elədim.
Acaba bu rivayet ki buyurursunuz, bunun referansı kaynağı nədir? Bu harda yazılıbdır? Bu rivayeti mən özüm Həqqül Yəqində görmüşəm. Həqqül Yəqin kitabadır. Bəli, mərhum məclisi nəql eləyibdi. Və bu rivayet... Bəlkə də hörmətli tamaşaçılar istəsələr, internetdə buna baxa bilərlər, oxuya bilərlər. Və bu rivayet məruf və məşhur bir rivayetdir. Hazret Sadık Aleyhisselam. Ona bir məxsus ad vardı. Bu elə rivayeti ki, sahifeyi Hazreti Fatime Zehra'dan ad gəlibdi bu rivada və nəqli Hazreti Mabagir Aleyhisselam. Çox təşəkkür edirəm. Sağ olun, Cenab-ı Erdəbili. Çox gözəl bir nöqtəyə işarə etdiniz. Doğrusu, mən bu özüm bunu eşitməmişdim. Mənə çox maraqlı bir sözüdür və təşəkkür edirəm bunu deməyinizdən. Verilişimizin vaxtı qurtarıb. İcazə ver söz. Buyurun, buyurun. Bir qısa, bəli, buyurun. Bir qismətdə ki, bu həmin rivayətdə bir həzrətin adı gələndən sonra bir ibarəti də vardı orada ki, Həzrət Hüccət Əleyhisselam barəsindəki o həzrət kamil elədi adları bir-bir deyəndən sonra Həzrətin adını dalıcan bir təbir-i rəhmətun lil aləmin vardı. Əleyhi kəmalu Musa və bəhau İsa və səbru Əyyub. Ki o həzrətdə kəmalu Musa var, bəha İsa var, səbri həzrəti Əyyub var və dər eyni hal o həzrət rəhmətun lil aləmindir. Bu təbir-i rəhmətun lil aləmin Quranda fəqət münhəsirən həzrət Xatəmun Nəbiyinin barəsində və ma ərsəlnaşə illa rəhmətən lil aləmin işlənibdir. Bu təbir bir də heç kəsin barəsində işlənməyibdir. Məcər Xatəmul Osiya, Həzrəti Məhdi Sələmullah Əleyhin barəsində bu işlənibdir. Və biz bu mənanı çətindir başa düşək. Mənayı rəhmaniyyət və rəhimiyyət Həzrəti Həq bu iki şəxsdə fəqət təcəlli eləyibdir. Biri Həzrəti Peyğəmbər Əkrəm sallallahu aleyhi və səlləm ki, Xatəmun Nəbiyindir. Biri də Həzrəti Hüccət əleyhissalam ki, Xatəmul Osiyadır. Və bunun mənasını istəsə biri biləcərə, Bismillahirrahmanirrahimin mənasını o cür ki, həqq idi başa düşər. Bəli. Çox təşəkkür edirəm, acaba. Çox sağ olun. İnşallah gələn verilişlərdə də qulluğunuzda olar. Tofiq olar, bizdə xidmətinizdə olar. Allah sizə ömür versin, Allah razı olsun sizdən. Təşəkkür edirəm. Xahiş edirəm. Vaxtımızın azlığına görə sadəcə bir dua edirik. İlahi, Mollamız və ağamız sahibə zamanın zuhurunda təcil et. Amin ya Rəbbəl aləmin. Sağ olun, sağlıqla qalın. Hardasan Zəhranın məzlum balası? Hardasan ağa? Gələn qədəmlər və qurban olum ağa. Cümləmiz keçdi yenə, oldu xurub. Ayrılıq qalib olub biz məxlub. Gələcək. Gələcək, gələcək bir gün o Zəhra balası dolacaq Məkkə-Mədinə arası. İmam zaman deyir, mənim yolumu təccümədə olanda gözləməyin. Səhər oldu deyin, axşam ağam gələcək. Axşam oldu deyin, səhər ağam gələcək. Necə balaca uşaq dədə yolu gözləyər gecə gündüz. Axşam gələr, səhər gələr. Ağa deyir, şiyələrim, aşıqlərim də yolumu belə gözləsin.